Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin tapşırığı ilə icra və idarəetmə orqanlarının rəhbərləri tərəfindən vaxtaşırı yerlərdə səyyar qəbullar keçirilir. Vətəndaşların problemlərinin həlli üçün zəruri addımlar atılır. Ağcabədi rayonunda da bu istiqamətdə ardıcıl tədbirlər həyata keçirilir. Ağcabədi rayon icra hakimətinin başçısı Rəfil Hüseynov Aran kəndində iyunun 22-də keçirdiyi səyyar qəbul bu baxımdan diqqəti çəkir qəbulda Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının sədri Rövşən Əhmədov, hüquq mühafizə orqanlarının, idarə müəssisə təşkilatlarının rəhbərləri Kənd sakinləri və media mənsubları iştirak ediblər. Səyyal Qəbula çıxış edən rayon rəhbəri ölkədə gedən genişmiqyaslı quruculuq işlərindən, Vətən müharibəsində Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında rəşadətli ordumuz tərəfindən Qarabağ torpaqlarının işğaldan azad olunmasından və Xalq Ordu birlikinin təntənəsindən söz açır. Natiq çıxışında pambıqçılıq, baramacılıq və kənd təsərrüfatının digər sahələri, eləcə də suvarma işlərindən ətraflı söhbət açır. Qəbula çıxış edən kənd sakinləri suvarma suyunun qıtlığından, ərazidə fəaliyyət göstərən su nasosunun təmirə ehtiyacı olduğunu asından kənddə internet şəbəkəsinin zəifliyindən söhbət açaraq köməkliyin göstərilməsini xahiş ediblər. Sakinləri diqqətlə dinləyən rayon rəhbəri kənddə mövcud olan problem və çətinliklərin aradan qaldırılması üçün məsləhət və tövsiyələrini verib. Bəzi müraciətlər operativ şəkildə həllini tapıb, digərlərinin tezliklə aradan qaldırılması üçün əlaqədar qurumlara tapşırıqlar verilib.